Səni ən çox nə dəyişib? İnsanlarla informasiya bölüşməyim, düzgün insanlarla. O, oh. axtarış, axtarmaq, həmişə axtarmaq lazımdır. Elə adam var ki, məsələn, adını çəkə bilərsən ki, bu adamın mənə təsiri ən güclüdür. Əskerlikdə taş olduğum Məhərova oğlu leytenant var idi. Çox dəp adamı idi. Burdan məni görürsənsə, onu salamlayıram. Mən ümumiyyətlə tanış olduğum hər kəsə müəllim kimi yanaşıram. Hər kəsdən öyrəndiyim, götürdüyüm nəsə var. Sizdən də. Nədən sonra başa düşdün ki, sən məşhursan? Mən hələ də bilmirəm mən məşhuram. Yəni Çünki özümü qapamışam. Mən hiss eləmirəm mən. Çiyə ümumiyyətlə... çıxırsan, səni tanıyırlar, sənə bu bəs etmir. Qətiyən. Anladım. Sən musiqidə yeniliklər yoxlayan adamsan və elə musiqiçi də var ki, bütün yaradıcılığı bir-birinə oxşayır. Niyə insana dəyişiklikləri çox xoşlamır? Dəyişiklik çox böyük, böyük bir evolyusiyadır. Sən adi insanlara desən ki, sabah sən başqa işə gedirsən, onlar üçün biraz çətindir. Yenə deyirəm, mən köçəri ailədə olmuşam. Hər yerdə biraz kvartarant qala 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 qala. Mən uşaqlıqdan bu psixologiyaya addanmışam. Və bu mənim üçün çətindir, ən musiqidə. Mən qorxmuram ki, sabah insanlar məni səhv başa düşə bilərlər və ya başqacür səslənə bilərəm, başqacür eşidə bilərlər. Dəyişikliyin tərəfdarıyam. Dəyişiklik evolyutsiyadır. Bundan qaçaqış yoxdur. Ən yaxşı yol buna xidmət etməkdir. Yaxşı, mən sənin ə, meyxanaya qulaq asdığını bilmirdim. Ə, və hətta meyxana analizində mənə göstərdilər ki, sən necə meyxananı analiz edirsə, ə, sən onlardan nə öyrənə bilərsən? Mən mexanaya uşaqlıqdan qulağısıram. Bu uşaqlığımın müəyyən bir hissəsi Cənub zonasında keçib, Cənub zonasında da mexanaya çox böyük üstünlük verirlər. Mən uşaqlıqdan dinləyirdim Məşədi Baba, dinləyirdim Mahir Cürət, dinləyirdim Kərim, dinləyirdim Aydın, dinləyirdim Rəşad Dağlı. Sözün hikmətini mən öyrədildim. Və hal-hazırda battle rap deyə bir şey var, rapdə dəyişmə. Mən uşaqlıqdan bunu qavradığım üçün mən artıq rəqiblərlə üzləşəndə mən başa düşürəm nə etmək lazımdır. Və buna görə bütün məyxanağa çox sağ ol deyirəm. Çox adam indi bəlkə də xəbəri yoxdur amma TikTokda məsəl üçün o Şirhəndi həmişə şirdir, o qafiyəsini eşidir, görür belə müasir musiqi üzərində anlamır ki, bu səninlə birgə duetdəndir. Qula asanlar eşidib 100 minlərlə baxışı bir qısa dövrdə yığdı bu YouTube-da ideya necə yarandı? Mən başa düşmək istəyirəm ki, sən hesab eləmirsən ki, bu elə bil bu saat bu söhbət çox populyar idi və sən elə bil o mövzunu istismar elədin, yoxsa sən düşünürsən ki, bir dəqiqə Rəşad təmsili yazdı, mən gəldim öz repimlə, biz birləşdik və vəssalam bu tamamilə başqa şeydir. Ah, oh, mən sənə mə olma olaraq deyim ki, Mən bir verlişə çıxdım, meyxanalis və orada Rəşad Dağlıya öz hörmətimi bildirdim. Rəşad Dağlı legendadır canlı olaraq. Və mən çox istirdim o adamla mənim kolaborasiyam olsun. İlkin etapda bu şəkildə istəmirdim. Həmen verlişdən sonra Rəşad Dağlı əlaqə saxladı və bir-birimizə qar qarşılıqlı olaraq hörmətimizi bildirdik. Bir dəqiqə, bir dəqiqə, bu çox maraqlıdır. Rəşad sənə qulaq astığını dedi. Rəşad Dağlı yazdı ki, bəs mən verlişə baxdım. Çox sağ ol. Mən çox istəyərdim ki, biz görüşək, ən azından bir çay içək. Bu da məncə çox şərəfdir Rəşad Dağlı kimi bir ustadla bir ən azından süfrədə oturmaq. Və biz görüşdük. Rəşad Dağlı artıq bu layihəyə fikirləşmişdi, şey edir həmişə, şirdi. Və dedi ki, mən çox istəyirəm ki, sən burada olasan. Düzdür. bizim fikirlərimiz başqaydı. Uh -huh. Amma ustad təklif elədi. Biz də yox demədik. Amma razılaşdıq ki, iki layihə eləyək. Biri Rəşadın polyasında, meydanında. Bu Rəşadın meydanındaydı. İkinci bizim meydanında. Əla. <laughs> Haçan? Mən məlbumda qeyd eləmək istəyirəm ki, mənim albomum çıxır yay aylarında. Albomun adı çirkindir. Niyə çirkindir? Çünki mən bir xanımla, eee, xanıma qarşı simpatiyam var idi. O xanımın mənimə qarşı yox idi. Səbəbini öyrəndim. Dedi-sən ki, sən çox çirkinsən. Və mən buna başqa tərəfdən yanaşdım. Mən çirkabda parlayan almaz kimi